Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Azər Qasımlıdır. Azər bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Azər bəylə biz bugün Türkiyə və regionda baş verən proseslər barəsində daha ətraflı danışacağıq. Azər bəy, indi bütün dünyanın diqqət mərkəzində Türkiyədir. Türkiyədə baş verən ard-arda bu terror hadisələri və eyni zamanda da siyasi proseslər. Siz yəqin ki, bütün bu prosesləri izləyirsiniz. Sizdən də öyrənmək maraqlı olar ki, sizin baxışınızdan öyrənmək maraqlı olar ki, nə baş verir Türkiyə və regionda və yaxud da ki, Türkiyənin ətrafında? Buyurun. Yəni, regionda baş verən hadisələr birinci gün deyil ki, baş verir. Yəni, artıq 5 ilə yaxındır ki, bu proseslər başlayıb və bu proseslər əsasən Ərəb dünyasında vaxtı ilə o baş verən inqilabi proseslər, bəli, Ərəb baharından irəli gələn proseslərdir və sonuc itibarilə bu Liviyada müəyyən mənada intervensiya səbəb oldu Liviyadakı hadisələr və bu proseslər sonuc itibarilə Suriyada tıxandı. Niyə tıxandı? Çünki Suriyada daha əvvəlki ölkələrdə olduğu ki, məsələn, Misirdə, Tunisdə, elə Liviyanın özündə də Bəşər Əsəd rejimi ciddi şəkildə direndi. Bu etirazlara, bu bütün bu belə deyək də üsyanlara ciddi şəkildə direndi və öz hakimiyyətini saxlamaq üçün demək olar ki, bütün vasitələrə əl atdı. Və sonuc etibarilə bu gün Suriyadakı vəziyyət yaranıb və bunun ətrafında olan ölkələr də, yəni həm prosesin ətrafında olan, həm Suriyanın qonşusu olan ölkələr Birincisi elə Türkiyənin özü, Səudiyyə Ərəbistan, Qətar, İran, İraq və o cümlədən də bu ərazidə yerləşməyən ölkələr və ilk növbədə Rusiya. Bugün bildiyiniz kimi Rusiya Əsəd rejiminə dəstək göstərən ən vacib açar ölkələrdən birisidir. Ondan sonra İran gəlir və o cümlədən də ABŞ və Avropa Birliyinə daxil olan əsas ölkələr Fransa, İngiltərə və Almaniya da bu prosesin içindədirlər. Böyüklərin toqquşmasıdır deyə bilərik buna. Hətta, bəli. Hətta deyə bilərik ki, bu prosesin sonunda 3-cü dünya müharibəsi başlamasa çox yaxşıdır. Bu hadisələr, Suriya məsələsi bir qədər planlardan planlaşdırıldığı kimi getmədi və deyə bilərik bunu belədə və artıq vəziyyət orada daha da gərginləşməyə başladı və Suriya məsələsi başladıqdan Türkiyəni həmin məsələnin ortasına çəkmək istəyənlər var idi. Türkiyə bir müddət özünü qorudu, kənardan izləməyə düzdür, Əsədə dəstək vermədi, Əsədi daim qınadı və pislədi, ancaq bir müddət kənardan izləməyə üstün tutdu. Amma indi biz görürük, Türkiyə bu məsələlərin artıq ortasındadır. Necə oldu bu vəziyyət gəldi, çıxdı? Əslində, daha əvvəl dediyim kimi, bu Ərəb baharı başlamadan əvvəl Türkiyənin xarici siyasəti nədən ibarət idi? Davutoğlunun xarici işlər naziri olduğu zaman qonşularla sıfır problem siyasəti. Sıfır problem, zero problem. Amma o sənəd qəbul olunandan sonra və bu siyasəti yürütməyə başlayandan sonra bu proseslər baş verdi. Yəni, Ərəb baharı baş verdi. Və o zaman Türkiyə açıq şəkildə diktator rejimlərinə qarşı çıxdı. Və açıq şəkildə bəyan etdi ki, bölgədə və Ərəb dünyasında, müsülman dünyasında demokratiyanın tərəfdarıdır və legitim hakimiyyətlərin tərəfdarıdır. Və Əsəd rejimində qeyri-legitim və qeyri-demokratik bir hökumət kimi tanıdı və onun əleyhinə çıxdı. Və elə bütün problemlər də Türkiyə ilə Suriya arasında da elə oradan başladı. Düzdür, Türkiyə ilə Suriya arasında hər zaman problem olub və münasibətlər hər zaman çox pis olub. Amma Əhməd Davutoğlunun bu siyasəti müəyyən mənada bu problemləri çözməyə bir açar sənəd idi, bir siyasət idi. Amma sonuc etibarilə dediyim ki, bu Ərəb baharı baş verdi və bütün bu siyasəti, bu daşları yerindən oynatdı. Və Türkiyə qarşısına məqsəd qoydu ki, Əsəd rejimi bu bölgədə olmamalıdır və Suriyada olmamalıdır. Suriyada tamamilə başqa insanlar və xalqın seçdiyi şəxslər və yaxud təşkilatlar hakimiyyətə gəlməlidirlər. Amma digər tərəfdən də bildiyiniz kimi Əsəd rejimini məhz şiə olduğuna görə İran ciddi şəkildə dəstəkləyirdi və hər zaman dəstəkləyib.
O cümlədən də Rusiya hər zaman Əsəd rejimini dəstəkləyib, vaxtilə Bəşər Əsədin atasını Hafiz Əsədi dəstəkləmişlər və bildiyiniz kimi 1971-ci ildən etibarən orada demək Aralıq dənizində demək Rusiyanın hərbi bir kiçik bir bazası yerləşir və bu nöqtəyə nəzərdən də Rusiya Suriyanı itirmək istəmir bu bölgədə. Proseslərə baxanda belə görünür ki, sanki prosesləri kənardan kimsə, bu oyunları kimsə idarə edir. Gəlin birlikdə analiz edək bütün bu o vaxtdan bəri, Ərəb Baharı başlayandan bəri bütün bu prosesləri. Suriya, bayaq dediyimiz kimi, Türkiyə bir müəyyən müddət düzdür, bəyanatlarla verirdi, amma bu müharibəyə girişməyəcəyini bildirirdi israrlı şəkildə. Bir qədər sonra biz gördük ki, uzun illərdir görmədiyimiz bir mənzərəni görürük. Rusiya ilə Türkiyə yaxınlaşması və bunun üçün sanki Azərbaycan da bir vasitəçilik edirdi bu birləşmək üçün, bu yaxınlaşma üçün. Ancaq sonradan Suriyada, daha doğrusu Türkiyədə baş verən həmin o Türkiyənin Rusiya təyyarəsini vurmasından sonra bütün planlar da bir kənarda qaldı. Sanki üçüncü əl bunları da birləşməyə qoymadı. Belə demək olarmı Azərbaycan? Xeyr, mən bu fikirlə razı deyirəm. Əslində, Rusiya ilə Türkiyə arasında heç bir birləşmə, belə əla, gözəl münasibətlər heç zaman olmayıbdır. Amma düzdür, bir məsələlə razıyam ki, bu təyyarə hadisəsindən deyil də Rusiyanın, yəni bu təyyarə hadisəsi nəticədir. Bəli. Rusiyanın Suriya probleminə bilavasitə qarışması və öz hava qüvvələrini Suriyaya göndərməsi, Əsəd rejiminə dəstək durması Rusiya ilə Türkiyə arasında münasibətləri ciddi şəkildə pisləşdirdi. Və əsas o pisləşmə nöqtəsi bundan başlayırdı. Yəni, Rusiya bu addımı atmasaydı, Türkiyə ilə Rusiya arasında normal münasibətlər var idi. İndi mən demirəm ki, bu münasibətlər strateji əhəmiyyət daşıyan bir münasibətlər idi. Amma tam normal münasibətlər var idi. Hətta bildiyiniz kimi, Rusiyaya qarşı sanksiyalar elan olunmuşdu qərb dünyasında. Bəli. Türkiyədə çağırışlar var idi ki, bu sanksiyalara qoşulsun, amma Türkiyə bu sanksiyalara qoşulmamışdı. Hətta Erdoğan da dəfələrlə qeyd edirdi ki, bizi dəfələrlə təhdid etdilər, dəfələrlə bizdən xahiş etdilər, dedilər ki, bu sanksiyalara biz də qoşulaq, amma biz bunu etmədik. Çünki Rusiya-Türkiyə münasibətləri bizim üçün daha önəmlidir bu sanksiyalardan. Ümumiyyətlə, sanksiyalar doğru siyasət deyil. Yəni, onu vaxtı ilə Erdoğan bunu qeyd etmişdi. Amma buna baxmayaraq, Rusiya Suriyaya müdaxilə etdi və Suriyada da bildiyiniz kimi Türkiyənin sərhədidir və Türkiyənin orada ciddi maraqları var. Və ilk növbədə də o sərhəddə, yəni Suriya hissəsində olan sərhəddə, Türkiyə yaxın, yəni etnik yaxın türkmənlər yaşayır. Türkiyədə hər zaman onlara dəstək göstərir və o cümlədən də qohumluq bağları da var bu insanlarla, türklərlə, türkmənlər arasında. Və siz indi düşünün ki, hansısa bir ölkə, tamamilə neçə min kilometr buradan uzaqda yerləşən hər hansı bir ölkə gəlir sənin yerləşdiyin bölgədə və sənin bilavasitə marağın olduğu bir bölgədə sənin sərhədin olan bir dövlətə müdaxilə edir və sənə etnik nöqtəyə nəzərinə yaxın olan bir toplumu qırıcı təyyarələrlə bombalamağa başlayır. Aydın məsələdir ki, Türkiyə ilə Rusiya arasında münasibətlər bundan sonra heç bir halda yaxşı ola bilməzdir. Vəziyyətin bu həddə çatması, Rusiya-Türkiyə qarşı durmasının olması, eyni zamanda Türkiyənin bu oyunların içinə girməsi artıq bir oyunda, belə deyək də, oyunçulardan birinə çevrilib Türkiyə. Kimlərə sərf edir? Türkiyə hər zaman bu oyunda olub. Türkiyə birinci gün deyir, yəni bu oyundadır. Türkiyə son 30-40 il bu oyundadır. Daha əvvəl də qeyd etdim ki, Türkiyə ilə Suriya arasında münasibətlər hər zaman pis olub və ara sıra bu münasibətləri yaxşılaşdırmaq üçün müəyyən cəhdlər olub həm Türkiyə tərəfindən, həm Suriya tərəfindən. Amma bu Suriya ilə Türkiyə arasında problemlər bu son Ərəb baharından da başlamadı əslində. Yəni, daha əvvəl də bu problemlər var idi. Və Türkiyə hər zaman bu oyunların içində olub. Və Türkiyə hər zaman istəyib ki, Əsad rejimi olmasın, bu rejim geçsin, tamamilə başqa insanlar gəlsin, Türkiyə yaxın bir rejim qurulsun. Çünki, biri daha qeyd edim, Türkiyə bu bölgədə istər Rusiya olsun, istər İran olsun, ilk növbədə İranın güclü olmasının əleyhinə idi.
Və Suriya da bildiyiniz kimi İranın strateji müttəfiqlərindən birisi idi. Və bu gün də həm İran ciddi şəkildə Suriyaya dəstək durur, həm mali yardım göstərir, həm də ki ilk növbədə hərbi yardım göstərir. İrandan olan demək ki, əskərlər orada vuruşurlar. Yəni Əsəd ordusunda Hezbollah onlara yardım göstərir. Niyə? Çünki şiədirlər. Məhz o şiə mövzusunu o bölgədə saxlamaq üçün İran onlara dəstək durur. O cümlədən də Rusiya. Və Türkiyə də heç bir zaman bunu istəməyibdir. Və Türkiyə də bildiyiniz kimi NATO-nun üzvlərindən birisidir. Və o cümlədən də həm NATO üzvü olduğuna görə də bu bölgədə bu ölkələrin, yəni Rusiyanın və İranın güclü olmasına həmişə əleyhinə olub. Türkiyə hər zaman Əsəd rejiminə qarşı olub. Fikrinizlə icazə verin, razılaşmayayım. Çünki tarix ən azı bizim gözümüzün qarşısındadır. Erdoğan vaxt var idi, Recep Tayyip Erdoğan baş nazir olduğu dövrlərdə və Əsəd rejimini həmişə qardaş Əsəd deyə səsləndirirdi. Ancaq sonradan dəngələr dəyişdi, belə deyək. Türklərin öz dili ilə desək, artıq bu orada Ərəb bahar başladıqdan sonra, xalq Əsəd rejimini qarşı çıxmağa başladıqdan sonra Əsəd diktatordur səsləndirdi və getməsini istədi və ondan sonra o qardaş söhbətdə yığışdırıldı, belə deyək. Türk və... O uzun müddət olmayıb, daha əvvəl də mən dedim, Davutoğlu'nun qonşularla sıfır problem siyasəti ki var idi. Bax, o siyasət yürütülməyə başlayanda o zaman münasibətlər belə deyək də yaxşılaşmağa doğru getdi. Çünki və birinci addımı Türk atdı, onu da deyim. İlk addımı Türk atdı, Suriya atmadı. Yəni, çünki əslində Suriyanın bu münasibətlərdə günahı daha az idi. Mən hesab edirəm ki, nəinki Türk, yəni burada Atatürk barajı var bilirsiniz vaxtı ilə və Türkiyə o Suriya tərəfinə gedən suyun üzərində idi. Yəni, onu hər zaman kapadırdı və Suriya tərəfi də bunun həmişə əleyhinə çıxırdı. Orada Türkiyənin düzdür, haqqı idi bunu etmək, amma uzun müddət bu beynəlxalq hüquqi tartışırdılar hər iki tərəf. Əsəd tərəfi deyirdi ki, Türkiyə beynəlxalq hüququ pozur, Türkiyə tərəfi deyirdi ki, husus mənim ərazimdən keçdiyinə görə mən bunu edə bilərəm. Yəni, hər zaman bu problemlər olubdur. Sadəcə bu Davutoğlu'nun bir daha qeyd edelim, bu sənədi ki, gəldi ortaya, müəyyən demək, münasibətlərdə müsbət məqamlar özünü göstərməyə başladı. Bir də bir məsələni deyim ki, əslində Erdoğan, yəni Türkiyənin xarici siyasəti son belə deyək, son 6-7 il ərzində 6-7 il ərzində ciddi şəkildə dəyişmişdi. Yəni, Türkiyə ən ənəvi siyasətindən əl çəkmişdi, tamamilə başqa siyasət. Yəni, Türkiyə xarici siyasətində daşları yerindən oynatmışdı AKP iqtidarı. Bəli. Məsələn, Türkiyə daha əvvəl ABŞ-la daha yaxın münasibətlər idi, o münasibətlər zəiflədi. Türkiyə İsraillə müttəfiq idi bu bölgədə, İsraillə münasibətlər tamamilə... One minute. Bəli, one minute-lə tamamilə pisləşdi bu münasibətlər. Türkiyənin ərəb dünyası ilə münasibətlər o qədər yaxşı deyirdi, amma bu münasibətləri yaxşılaşdırmağa başladı. Tamamilə, yəni o müsəlman, ərəb daha çox bu İslamı mövzularına girdi. Yəni, Türkiyə xarici siyasətinin əsas komponentinə çevirdi. Hətta yeni bir vektor açdı bələdiyyədə xarici siyasətdə AKP iqtidarı. Və Avropa Birliyi ilə də normal münasibətləri var idi. O münasibətlər düzdür qaldı, amma hər halda Avropa Birliyinə üzvlüyə artıq can atmamağa başladı Türkiyə. Yəni, tamamilə başqa bir siyasət yürütməyə başladı. Və o cümlədən də Rusiya ilə də daha çox yaxınlaşmağa başladı. Yəni, burada söhbət xarici siyasətin daşlarını tamamilə yenidən oynatdılar və sonuca etibarilə, bax, bugün görürsünüz, yəni ciddi proseslər baş verdi və bu əslində səhv xarici siyasətin müəyyən mənada bugünkü nəticəsidir. Türkiyənin bu düşdüyü bu durum. Avropa Birliyinə üzv ola bilməməsinə görə deyirdilər ki, Türkiyə hakimiyyəti onlara inat bir siyasət yürütməyə başlayıb. Kənardan baxış belə deməyə əsas verirdi ki, və Rusiyaya artıq siz bizə lazım deyilsiniz. Mən Rusiya ilə bir yerdə olacağam mesajı kimi qəbul olunurdu o vaxt onların Rusiya ilə yaxınlaşması. Əslində, Rusiya isə bundan böyük Rus-Türk birliyi və yaxud da ki, Avrasiya ittifaqı üçün istifadə edə biləcəyini düşünürdü, amma bütün planlar hamısı, dediyimiz kimi bayaqlarım, yarımçıq qaldı.
Qaydaq. Ola bilər. Yəni belə bir fikirlər də səslənirdi ara sıra. Düzdür, indi Rusiya rəhbərliyində nə qədər bu fikirləri ciddiyə alırdılar, onu deyə bilmərəm. Amma Rusiya akademik çevrələrində bu fikirlər səslənirdi ki, əgər Rusiya Putinin təklif etdiyi Avrasiya ittifaqını böyük bir ittifaq kimi görürsə və bu ittifaqı Qərb demək ittifaqına Qərb dünyasına hətta belə dedilər də, yeni bir dünya kimi görürsə, o Ruski mir dedilər də, amma sonuncu etibarindən bunu tək Ruski mir yox, yəni Rus dünyası yox, o cümlədən də Rus-Türk dünyası kimi qələməyə verməyə başlamışdılar bir çoxları, bir daha qeyd edim ki, akademik çevrələrdə. Belə bir təkliflər vardı, amma Rus hökuməti və siyasi establishmenti nə qədər buna müsbət yanaşırdı, onu demək çətindir. Sözüm. Elə Türk milləti də, deyəsən, bu məsələlərə o qədər də ürəkli yanaşmırdı. Bu çətin bir məsələdir, yəni çətin bir prosesdir. Bu dünyada və regionda yəni elə proseslər baş verməli idi ki, elə bir hadisələr olmalı idi ki, məhz bu birlik yaransın. Ayrıca bir mövzudur əslində bu. Qaydaq Azərbaycana mən istəyirəm ki, yəni regionun bir üzvü olaraq Azərbaycanın da bu məsələlərdə rolu barəsində danışaq. Bu hadisənin, bu hadisələrin, terror hadisələrindən gedir söhbət. Baş verməsi bir qədər Azərbaycanla bağlı günlərə təsadüf etdi. Çünki Davutoğlunun məlum bəyanatı, Rusiya, Qarabağ, Azərbaycan və Ermənistanla bağlı məlum bəyanatı və ondan sonra Rəcəb Tayyip Ərdoğanın Gəncəyə səfəri gününə təsadüf edirdi. Hansı ki, düzdür, səfər yeri dəyişdirilmişdi, sonradan Bakıya dəyişdirilmişdi, ancaq gələ bilmədi və həmin gün terror hadisəsi baş verdi. Bu, onu deməyə əsas verirmi ki, bu Azərbaycan və Türkiyənin yaxınlaşmasını da pozmaq istəyənlər var bu məsələdə, hansısa məsələlərdə? Sözün açığı bu Suriya problemi ətrafında, ümumiyyətlə dünyada və ilk növbədə həm bizim regionda, həm yaxın şərq regionda baş verən hadisələr o qədər sürətlə baş verir ki və o qədər belə acınacaqlı hadisələr baş verir ki, sözün açığı istənilən qədər kasperoloji bu versiyaları üzərində durmaq olar, bunları tartışmaq olar. Amma mən isə beləm ki, bu tamamilə bir təsadüfdür. Yəni, bu terror aktın Erdoğanın Azərbaycana gəlişi və Davutoğlunun Ukraynadakı Azərbaycanın deməli, ərazi bütövlüyünün dəstəklənməsi və əslində Qarabağın məhz ruslar tərəfindən ermənilərlə bir yerdə işğal olunması bəyanatı ilə heç bir əlaqəsi yoxdur. Bu, tamamilə başqa bir prosesdir. Və Azərbaycan ümumiyyətlə bu Suriya prosesində heç bir şəkildə yoxdur və hesab edirəm ki, ümumiyyətlə olmamalıdır. Amma məsələ tək Suriya məsələsi deyil, məsələ həm də Rusiya məsələsidir. Çünki bu hadisədən sonra terror hadisələrindən gedir, Türkiyədəki hadisələrdən gedir söhbət. Bütün diqqətlər, bütün nəzərlər Rusiyanın üstünə yönəlir. Və bu terror haqqında dəstək verən bir ölkə kimi Rusiyanın adı daha çox hallanır. Bu variantlardan birisidir. Amma bugün nə Türkiyə hökumətində, nə digərlərində belə bir fakt yoxdur. Və mən də şəxsən belə bir fakt bilmirəm. Sadəcə bu versiyalardan biri kimi biz düşünə bilərik ki, Rusiya ilə Türkiyə arasında münasibətlər pisdir və hipotetik olaraq Rusiya bu terror hadisəsində müəyyən şəkildə planlamasında və yaxud həyata keçirməsində iştirak edib. Bunu indi düşünə bilərik, amma heç bir fakt yoxdur əslində. Yəni, bu versiyalardan birisidir, yəni, faktsız versiya. Amma mənə elə gəlir ki, terror məsələsində daha çox faktlar, əsas üzdəki faktlar əsas götürülür, arxada dəstək faktları o qədər də əsas götürülmür. Dəstək sadəcə, belə deyək, tarixə baxdıqda üzə çıxır. Gəlin, qaydaq həmin məsələlərin üstünə bir daha. Davutoğlunun Rusiya ilə bağlı, Azərbaycanla bağlı, Qarabağla bağlı bəyanatı artıq, belə deyək də, bir tutarlı cavab idi Rusiyaya. Bu, Türkiyə-Rusiya qarşı durmasının, belə deyək, pik nöqtəsində özünü ifadə edən, artıq açıq şəkildə ifadə edən söz idi ki, artıq bunu eşitdirdilər. Biz bilirik ki, buna işğala kim dəstək verib. Və bundan sonra Ərdoğanın da Bakıya səfər etməsi, edəcəyi Rusiyanın regiondakı planlarını işə poza bilərdi. Bəlkə Rusiya həm də bir günlüklə, belə deyək, bir qədər uyğun olmasını iki dovşan vurmaq istəyib. Xeyr, mən bu fikirlərə qatılmıram sözün açığı. Çünki bilirsiniz, bu terroristik bu hərəkətlər, hadisələr belə anidən olmur. Bunu ciddi şəkildə buna hazırlaşmaq lazımdır.
bunu hazırlamaq lazımdır. Yəni, hər halda Rusiya bilmirdi ki, Davutoğlu gəlib Ukraynada belə bir bəyanatla çıxış edəcək. Belə bir bəyanat oldu, üzərindən heç bir gün, iki gün keçmədi və bu terroristik hadisə baş verdi. Yəni, mən bu fikrə qatılmıram və ümumiyyətlə isə biləyim ki, burada Azərbaycanın bu prosesdə o qədər də ciddi bir rolu yoxdur, yəni Suriya prosesində. Bu terroristik hadisə məhz Türkiyənin bölgədəki apardığı siyasətin bir nəticəsidir. Yəni ki, Suriya ətrafında olan hadisələrin bir nəticəsidir. Və gördüyünüz kimi, Türkiyə rəhbərliyi də açıq şəkildə bəyan etdi ki, bu terroristik hadisənin arxasında duran YPG-dir, yəni terroristik kürd təşkilatıdır Suriyada yerləşən. Yəni, Suriya kürdləridir bunu edən vaxtı ilə... Maraqlısı budur ki, həmin onlar da terror təşkilatı kimi tanımırlar. Onlar terror təşkilatı kimi tanımırlar. ABŞ onları nəinki tanımır, hətta onlara dəstək də verir. Bəli, bəli. Bildiyiniz kimi, ABŞ-la Türkiyə arasında... Çox təəssüf ki. Suriya məsələsində ən böyük problem məhz odur. Hı-hı. Yəni, çözülməyən, hələ ki çözülməyən problem odur və hesab edirəm ki, ABŞ-la Türkiyə bu problemi çözsələr çox yaxşı olar və burada daha çox sözün açığı ABŞ-dan asılıdır. Çünki Türkiyə açıq şəkildə bildirir ki, biz bu mövzuda geri çəkilən deyilik və bu təşkilat tam terroristik təşkilatdır və bu təşkilatın PKK ilə ciddi əlaqələri var və bununla bağlı həqiqətən də faktlar var Türkiyədə və bunlar həm Suriyada, həm İraqda, həm də ki, Türkiyənin ərazilərinin bir hissəsində Kürt dövləti yaratmaq istəyirlər və açıq şəkildə bunu bəyan da edirlər, bəli, gizlətmirlər. Ona görə Türkiyə... Dünyanın yeni xəritəsinin cızıldığı söylənir. Ona görə Türkiyə bunları heç bir şəkildə dəstəkləyə bilməz və ABŞ-dan bu təşkilatın, terroristik təşkilat kimi tanınması və əslində IŞİD-lə bərabər bunları da PKK ilə bərabər, IŞİD ilə bərabər bunları da qırıcı təyyarələrlə və yaxud helikopterlərlə zərbə bunlara qarşı endirmək daha məqsəd uyğun olardı. Əslində, razılaşmırsınız bu fikirlərlə, ancaq belə deyək, sosial şəbəkələrdə və mediada bir çox siyasi şərhçilər sizin dediklərinizin demək olar ki, əksini deyirlər. Və onlar söyləyirlər ki, bu hadisədə həm də Azərbaycana bir mesaj var. Onlar söyləyirlər ki, əgər Türkiyədə olmasaydı bu hadisə mütləq Azərbaycanda baş verə bilərdi və bunu əsas gətirirlər ki, Ərdoğanın Gəncə səfərinin Bakıya dəyişməsi də məhz bu terror hadisəsindən bir ehtiyatlanmaq kimi olub. Yəni, Gəncə Ermənistana, üzr istəyirəm, işğal olmuş ərazilərə daha yaxın olduğu üçün hər hansı bir hadisə baş verə bilərdi. Yəni, Rusiyanın orada da barmağı görünə bilərdi. Və yaxud da hindi də bir çox siyasi şərhçilər deyirlər ki, Azərbaycanı qorumaq lazımdır, çünki bu hadisə Azərbaycanda da törənə bilər. Yəni, bununla bağlı heç bir fakt yoxdur. Bunu deyən yoldaşlar, yenə deyirəm, daha çox konspirologiya gedirlər, özlərindən nələrsə uydurmağa çalışırlar. Amma konkret bir faktlar yoxdur. Bax, bir daha deyirəm də, Suriya problemi o qədər ciddi problemdir ki, bu problemin kölgəsində Qarabağ, nə bilim, digər başqa problemlər, Ossetiya, nə bilim, Dnestriyanı, hətta Ukrayna kimi bir problem bunun kölgəsində qalıb. Yəni, siz düşünün, bugün Suriyada hansı ölkələr bu problemin içindədir? ABŞ, yəni bir koalisiya ABŞ, Türkiyə, Avropa Birliyi. Bəlim. İkinci koalisiya, İslam ölkələrinin koalisiyası, Səudi Ərəbistan, ciddi ölkədir, Türkiyə, Qətər, Misir, üçüncü, İraq, Rusiya, İran. Bəli. Bunlar dəstək verir. Və Səudiyyə, üzr istəyirəm, Suriyanın daxilində siz qruplaşmağa baxın. Bir, Əsədin qrupu. Bəli. İki, Türkmənlər. Üç, Azad Suriya ordusu. Dörd, YPG və digər Kürt təşkilatları və dəstələri burada var. Və beş, Hezbollahdan tutmur ta Nusraya qədər təşkilatlar var bu, yəni burada. Görün, yəni bir-birinə, məsələn, Səudiyyə Ərəbistan kimi dəstəkləyir orada? Səudiyyə Ərəbistan orada, demək olar ki, heç kəsi dəstəkləmir, bir müxalifəti dəstəkləyir. Çünki bu müxalifət sünni olduğuna görə, məhz sünni olduğuna görə müxalifəti dəstəkləyir, amma Əsəd rejiminə qarşıdır. Qatar da o cümlədən Səudiyyə Ərəbistan kimi.
Türkiyə kimi dəstəkləyir. Türkiyə türkmənləri dəstəkləyir, o cümlədən də dəstəkləyir, demək, azad Suriya ordusunu. Onlar da sünnidirlər. Yəni, burada sünni faktor var. Düzdür, sünni faktoru Türkiyə üçün ən önəmli faktor deyil. Amma yenə bunun da müəyyən mənada bir münasibət qurmaq üçün bir rolu var. Elə deyil. Amma kimə qarşıdır? Əsəd rejiminə qarşıdır və kürtlərə qarşıdır. ABŞ kürtləri dəstəkləyir, Əsəd rejiminə qarşıdır və digər qruplara da qarşıdır. Hə, bir də dəstəkləyir Suriya Azad Ordusunu. Yəni, Suriya müxalifəti. Burada deyirlər, yəni bir misalımız var. İran, ara qarşı məzhəb itib. Bəli, İran, Xezbollah və Rusiya kimə qarşıdır? Əsəd rejimini dəstəkləyir, qarşıdır kürtlərə, türkmənlərə və müxalifətə. Hamıya qarşıdır. Əsəd rejimindən başqa demək olar ki, hamıya qarşıdırlar. Yəni, bugün orada xaosdur. Sözün əsl mənasında xaosdur. Bax, bu günləri əslində bu mümkündə imzalanmış saziş qüvvəyə minməlidir və sonuca etibarilə 10 gün ərzində atəşkəs rejimi olmalıdır və bu rejimin nəticəsi olaraq demək, vaxtilə Viyana prosesi var idi. Bu Viyana sonra mümkündə razılaşma oldu və bu iki proses Jenevədə davam etməlidir. Amma bir çox şərhçi bugün dünyada, mən Azərbaycan şərhçilərini demirəm, məhz dünyada tanınmış şərhçilər, açıq şəkildə deyirlər ki, böyük ehtimal heç nə alınmayacaq buradan. Heç nə alınmayacaq. Çünki o qədər ölkə bu prosesin içindədir, o qədər bu ölkənin Suriyanın içində fərqli-fərqli qruplar var ki, bunları bir araya gətirmək mümkün olmayacaq. Mən hətta demək, əsas orada teroristik təşkilat olan və bugün əslində Suriyanın daha böyük ərazisini nəzarətində saxlayan IŞİD-i demədim. Və bunlar hamısı da IŞİD-ə qarşıdırlar. Təsəvvür edin. Və IŞİD də bunların hamısına qarşıdır o cümlədən. Və bunlar da bir-birlərinə o cümlədən qarşıdırlar. Həm ölkələr, həm də ki, Suriyanın daxilində olan bu demək, silahlı qüvvələr və s. Bütün bu proseslər həm də yəni, siyasi şərhçilərin, analitiklərin fikirlərinə görə həm də ona hesablanıb ki, Türkiyə regionda zəifləsin, öz mövqeyindən dönsün. Əlbəttə, sözsüz. Dönəcəkmi və zəifləyəcəkmi Türkiyə? Türkiyə isə israrlı görünür hələ ki. Amma, Türkiyə israrlı görünür, amma hesab edirəm ki, Türkiyə hökumətinin çox ciddi səhvləri oldu Suriya mövzusunda. Əslində, Türkiyə nə etmək istəyirdi? Türkiyə bu Suriya mövzusuna ciddi şəkildə girmədən, yəni açıq şəkildə Suriya probleminə müdaxilə etmədən, altdan indi hibrid müharibəsi deyirlər də, burada indi yeni termin var. Hibrid müharibəsini yürütməyə çalışdı, oradakı türkmənlərə, digər silahlı qüvvələrə, müxalifətə dəstək durmağa çalışdı. Və sözün açığı, biz bir çoxları və bölgədə hətta kürtlər belə, bölgədə yaşayan kürtlər, istər Türkiyə tərəfində olan kürtlər, istər Suriyanın daxilində olan kürtlər, məsələn, Kobani hadisəsi, o dramı baş verdiyi zaman Türkiyədə müdaxilə gözləyirdi. Doğru. Hətta ABŞ da Türkiyədən xahiş etdi ki, Türkiyə müdaxilə etsin. O zaman nə Rusiya var idi bölgədə, nə hansısa başqa bir ölkə. İran da o qədər güclü deyirdi hətta. Amma Türkiyə bu müdaxiləni etmədi. Sadəcə seyirci olaraq qaldı. Və şəxsən mən o səfər, neçə dəfə məndən müsahibə almışlar bu mövzu ilə bağlı, mən Türkiyə siyasətini ciddi şəkildə tənqid etmişdim. Və bugün də eyni fikirdəyəm. Əgər Türkiyə o zaman çox sərt davransaydı, müdaxilə etsəydi, mən isə bilirəm ki, Suriyadakı vəziyyət bugün tamamilə fərqli olardı və böyük ehtimal Türkiyə bugün Suriya məsələsində söz sahibi olacaqdı və Rusiyanın bu şəkildə müdaxiləsini biz görməyəcəkdik. Və bugün artıq Türkiyə daha əvvəlkindən də sərt olmaq məcburiyyətindədir. Çünki gördüyünüz kimi Ankarada terror hadisəsi baş verilibdir. Yəni bundan əvvəl Ankarada heç bir terror hadisəsi baş vermirdi. Harada partladırdılar? İstanbulda, Diyarbakırda, digər bölgələrdə. Amma Ankaraya gəlib çıxmamışdı. Yəni inzibati ərazidir. Yəni paytaxta gəlib çıxmamışdı. Amma bugün paytaxta gəlib çıxıb və nəinki paytaxta çıxıb, hətta Türkiyə ordusuna qarşı, yəni hərbçilərinə qarşı bunu ediblər. Adi vətəndaşları da belə deyir, yəni hərbçilərinə qarşı və Türkiyənin paytaxtında bunu ediblər. Bu ciddi bir faktor. Pilotlarına qarşı. Bəli. Və Türkiyədə burada artıq çox sərt olmaq məcburiyyətindədir.
Və bildiyiniz kimi Türkiyə və Səudiyyə Ərəbistan açıq şəkildə bəyan ediblər ki, əgər proseslər belə davam etsə, onlar öz quru qoşunlarını Suriya ərazisinə geridəcəklər. Və bunu etsələr, aydındır ki, burada ilk növbədə Rusiyanı toxuşacaqlar. Təşəkkür edirəm Azər bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün studiyamızın qonağı siyasi şərhçi Azər Qasımlı idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərdək salamat qalın.